Əmək müqavilələrinin sayı 33 min artaraq 1 milyon 841 min 479-a çatıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, bu ilin yanvar-iyul ayları ərzində ölkəmizdə əmək müqavilələrinin sayı 33 min və ya 1,8% artaraq 1 milyon 841 min 479-a çatıb. Əmək haqqı islahatları, əmək müqavilələrinin sayında artım, əmək haqqı fondunda da davamlı artımla nəticələnir. Bu ilin 7 ayında əmək haqqı fondunda daha 5,1% artım qeydə alınıb.